Gürcüstanda leysan yağışları nəticəsində çay məcrasından çıxıb. Qafqaz Info Gürcüstanın Avtomobil Yolları Departamentinə istinadən xəbər verir ki, çayın daşması nəticəsində Kutaisi-Çağiri-Lentexi-Lastili avtomobil yoluna zərər dəyib. Məlumata əsasən, çayda suyun səviyyəsinin qalxması həmçinin körpüyə də ziyan vurub. Bu səbəbdən də yolun bu hissəsində istənilən növ avtomobil üçün hərəkətə qadağa qoyulub. Leysan yağışları Gürcüstanın qərbində çaylarda suyun səviyyəsinin artmasına və torpaq sürüşməsinə səbəb olub. Güclü yağışlar Xamiskuri, Xeta və Pirveli Maisi kəndlərinin sakinlərinə problemlər yaradıb. Belə ki, bu kəndlərdə həyətləri, küçələri və kənd təsərrüfatı ərazilərini su basıb. Yerli sakinlərin sözlərinə görə, yağış çox güclü olduğundan drenaj kanalları suyu keçirməkdə problem yaşayıb.